Salamlar, bugün sizə Azərbaycanda ilk olan şarların içərisinə nə çıxarsa slime eləyəcəm. Burada qayçım var, zərim var. Bəli, indi əvvəlcə üstünə yazmışam hər şey nə olduğunu. Kleyimi partladıram. Bəli. Bunu açdım. Dəqiq 2 açım ki. Aha, rahatca indi tökə bilərəm. Şəffaf kleydir, amma burada qalmaqdan biraz köpüklər çoxalıb. Bəli, yanına dəsmal qalmışam. İndi isə yenə sulu kleyim var. İndi digər sulu kleyimi tökəcəm. Bəli. Buradakı sulu kleyimi də töküm. Bunu da tökək. İçində biraz var. İstəsim orada zərim də var, ondan da qatacağım. Bəli. İndi kleyimi tökdüm qabıma. Belə bir kleyim var. Sonra suyum var. Suyu partlatmaq biraz qorxuram. Suyumu da töktüm. İndi burada belə bir duş yerim var. Duş yerini tökəcəm. Yaşıl bir duş jeli var. Çistəyinin içindən tökürəm. Birazcık da ondan töktüm. İndi qarışdırıram. Bəli dostlar, telefon zərifəsi qutardı. Mən də zərifəyi taxdım, gəldim. Kleyimi də töktüm. İndi tək qalan şey rəngdir. Bax görək rəngimiz nə rəngdədir? Mavi çıxdı bizə rəng. Bu arada Məlikə baxırsa, Məlikəyə salam deyirəm. Baxırsa yorumları yaza bilər. Baxdığını. Burada da mavi rəngim var. Borakslı suyum bunun içindədir. İndi isə zərimlə tökərmək istəyirəm biraz. Zəri bugün almışam, amma şeyləri isə şarajla doldurduğum üçün zəri tökə bilmədim. Ona görə üzrü sayın. Bunu eləyə bilmədim. Hər nəsə bunu birazdan bağlayaram. Zərrəmdən də, yəni tökdümlər pul deyil rəsmində. Onlardan da tökdüm. Çox az oldu, amma olsun. Şimdi isə boraks suyumu tökdüm. Sizi qarışdıracağım. Tez toplandı. Qarışdırıram. Çoxlu qarışdıracağım. Yəni tez boraksı birdən tökməyəcəm. Çünki qatı olmasını istəmirəm. Məncə çox gözəl oldu bu şarın içərisindən çıxar slime. Bunu Azərbaycanda heç kim eləməyib, ancaq mən eləyirəm. Yəni istəyirsə, yəni onu da göstərə bilərəm heç kimin eləmədiyini. Əlimlə müdaxilə olacam. Çox qəşəng bir slime oldu. İyi biraz pis gəlir, o da şampunun iyidir. Olsun, mənim duxum var. Videomda paylaşmışam onu da sizlərlə. O duxumla vuraram buna.
İndi hələ ki yoğururam. Çox gözəl bir slime olacağını fikirləşirəm. Çünki rəngindən, zərindən, indiki kıvamından görünür ki, gözəl bir slime olacaq. Mən bunu yoğurum, gəlirəm. Bəli dostlar, slime'ımız oldu. Əlimlə müdaxiləyə keçdim. Biraz yapışqan oldu, amma ona görə boraks vururam əlimə. Slime'a da biraz boraks vuraq. Çox yoğura bilmədim. Dedim, belə eləyəndə sizə göstərim necə eləyirəm, yəni. Çoxlu yoğurmaq lazımdır. Mən də əllərimi yuyuram. Sizinlə birlikdə lap yaxşı belə qəşəng oynayaq. Dostlar, əllərimi də yudum. Çox qəşəng bir slime oldu. Çox qəşəng oldu. Bildiyiniz kimi 20 abunəmiz olub. 20 abunəyə özel artıq başqa videolar çəkəcəyik. Biraz daha boraks koyaq. Kley biraz kleydi. Biraz kleylə sulu alınır. Ona görə boraksdan çox istifadə eləməliyəm. Belə. Yaxşı da o qədər səs çıxartmır, amma yaxşıdır. O qədər pis deyil. Bəli. Bugünlük videomuz bu qədər. Videomuzu bəyəndiyseniz like atmağı, abunə olmağı və yorum yazmağı unutmayın. Məncə bu slime çox qəşəng oldu. Bu arada təzə intromuz var. Fail slime videomuzda da onu göstərmişdim. Yəqin ki bəyənmişsiniz. Onu bəyənmişsinizsə videomuzu da bəyənməyi unutmayın. Sağ olun.